Vicente Gomez'dir. Hakimlere gelince baş hakim Vüqar Həsənli, onun köməkçiləri Pervin Talıbov, Cəmil Quliyev, Namiq Bəkirov və qeydim ki, ehtiyat hakim Namiq Bəkirovdur. Baş hakim Vüqar Həsənli, hakim inspektor Ramil Diniyev, AFFA nümayəndəsi Rüfət Əmirov. Qarabağ Babayana topa yetişə bilmir. Geriyə ötürmə, indi Mahir Əmirəli bundan yaralana biləcəkmi? Yox. Alınmadı ama hücum devam edir. Kapıya zərbə, daha bir zərbə olacaq bizdə, daha bir zərbə yerinə yetirilir. Burada qarşılıq yaranıb sabahın cərmə meydançasında və yalnız indi müdafiəçilər topu kapı qarşısından uzaqlaşdıra bildilər. Bir an, bir daha izləyirik. Oğuzu Kvabena'nın zərbəsi, Villetta topu qaytardı, Ivanoviç və daha bir zərbə gəldi burada Zubirdən və yenidən Villetta iş başındadır. Təbii ki, müdafiəçilər bu cür vəziyyətlərdə ardıcıl iki halda qapıya zərbə indirməyə imkan verməməlidirlər. Amma indi biz görürük ki, bu zərbələrdən biri artıq qolla nəticələnir və Qarabağ hesabı açır. Belə davam edə bilməzdi. Qolu bir daha izləyək. Andradın ötürməsi, burada qarşılıq yaranır. Və hökmdə, bax, burada Amin Seydiyevin qarşısına düşən top, Amin burada nə düşünürdü, nə etmək lazım idi? Yoxsa bu Amin deyildi, bu səhvin. Kubayma indi pressing tətbiq edir. Şartı Məhməd Əliyev topu irəliyə vurur. Sabahın indi cavabı nə ilə gələcək? Qapıya zərbə indirilir. Şartı Məhməd Əliyev yerindədir və deyəsən bu yeni transfer Fofana idi. Zamanlar hətta olsun qayta çıxış edərkən onunla Qarabağda çox yaxından maraqlanırdı. Marina geri oynayır. Villetta qayda pozulub burada. Pozulub, bəli. Top qapıdan keçsə də Zubir hakimin qərarına əsasən Vüqar Həsənlinin fiti səslənmişdi. Burada qaydanı pozurdu. 0-2. Hava mübarizəsində bədavini üstələdi Marina. Bu dəfə də səliqəsiz oynadı Marina. İndi Zubir sürət yığır irəliyir. Oğuzu Kvabena. Kvabena'nın zərbəsi Villetta yerindədir. Qeyri-dəyə götürmə, Ovusu gözləyirdi bu topu. Mahir Əmirəli yaxşı. Onun qaçış istiqamətində topu göndərir. Andrade buradan zərbə də indirə bilər. Belə də olur və top çox az fərqlə qapıdan aralı keçir. Yekunda həll edici zərbəni indirən oyunçu Patrik Andrade idi. Diallo. Alxasov. Qayda pozulmayıb. Abbas Hüseynov topu kazandı. Ovusu Kvabena çok güzel hareketle indi. Rəqibi de aldadır, keçir. Ötürməsini deyilir. Oynakar vəziyyət yoxdur. Qapçı da qapısını dərk edir. Və əl oynadı burada Villetta. Villetta əl oynadı. Ama Mahir Əmirəli burada ne etdi? Belə bir sadə vəziyyətdə təmməl idi. Oynakar vəziyyət yox idi. Və sonradan Mahir Əmirəlinin etdiyi hareket burada Qara Qarayev. Oğuzu Kvabena'ya əla bir ötürmə edir. Qara Oğuzunun zərbəsi Villetta topu tutur. Maksim. Maksim. Zubir ondan topu gözləyirdi. Topu aldı Zubir. Cərmə meydançasında da artıq Abdullah Zubir. Topunda mübarizə davam edir və qayda pozulur burada. Cərmə zərbəsini yerinə yetirəcək Qarabağ təhlükəli bir nöqtədir. Düzdür, qapıya bir xeyli məsafə var. İsayev nədənsə narazıdır. Onun fikrincə burada qayda pozulmamışdı. Gəlin izləyək. Vüqar Həsənli burada Zubirə qarşı deyil, məhz Maksim Medvedevə qarşı qaydanın pozulduğunu bildirir və bəli, açıq-aşkar, bax indi tərk etmişdi. Qara Qarayev topladı. Künc zərbəsi yerinə yetirildi. Qara Qarayevin ötürməsi cərmə meydançasında. Qayçı var zərbə və top az bir fərqlə qapının üstündən aşaraq meydanı tərk edir Rahil Məmmədov. Rahilin bu zərbəsi qol olsaydı, bəlkə də mövsümün ən gözəl qollarından birini görəcəkdi. Topu sinəsinə qəbul edib, cərmə zərbəsini yerinə yetirdilər. İsmail topu əli ilə götürmüşdü. Diallo, ötürmə qapı qarşısına, qapıya zərbə və insan bərabərləşir 1-1. Kubemba, Kenneth Kubemba 60-cı dəqiqədə hesabı bərabərləşdirir və mən Abbas Hüseynova burada qabaqlandı Diallo. Ötürməsini etdi, əla bir ötürmə alındı və burada
Kubemba uzun ayağıyla topa birinci çatır və topu qapıdan keçirir. Diallo, İsayev, bərabərlik qolu və Coşkun Diniyevin oyuna daxil olması sanki ruhlandırıb Sabahı və Sabahın indi daha bir gözəl imkanı burada Kubemba. Bir daha izləyirik Kubemba'nın, bax belə bir vəziyyəti necə dəyərləndirməmək olar. Cərmə meydançasından uzaqlaşdırır və indi Qarabağın təhlükəli əks hücumu Oğuzu Kvabena irəliyir, Oğuzu Kvabena ayaq saxladı. Ötürməsini edir Zubirə, Zubir, Zubir, Toral Bayramla görür, oyundan kar vəziyyət yoxdur, 2-1, 2-1 qol qeydə alır, oyundan kar vəziyyət yoxdur, Qarabağ ikinci qolunu vurur. Və bu qolu Mahir Əmrəli rəqib qapısından keçir və yeri gəlmişkən qeyd etmək istərdi ki, Mahir oyundan öncə qol vuracağı halda İmarət Azarkeş qrupunun üzvü olan şəhidimiz Məhəmməd şəkilini göstərəcəyi və bu qolu məhz ona həsr edəcəyini bildirmişdi. Şəhidlər ölməz, vətən bölünməz və təbii ki, bu jestə görə Qarabağ komandasına və bu qolun müəllifi olan Mahir Əmrəliyə təşəkkür edirik. Şəhidlərimiz sona çatıb, əlavə vaxt gedir, son 5 dəqiqə Jaime Romero topladı. Jaime Slavik Alxasovdan qaçmağa çalışır, ötürməsini edir bu hətta, aşırma zərbəyə də bənzədi. Və bu da son, yox, Sabahın şansı qalmadı, maç bitdi, Sabah 1, Qarabağ 2. Qarabağ bu oyunda minimal hesablı qələbə qazanaraq xalların ehtiyatını 23-ə çatdırır, üzr istəyirəm, 26-ya çatdırır və beləcə Neftçi ilə olan bir xal fərqi yenidən qorunub saxlanılır.